Salam, hər vaxtınız xeyir olsun. Bu gün mən sizlərə badımcan ruleti bü reseptini bölüşəcəm. Əvvəlcə badımcanlarımızı yuyub və uzunsuz formada doğrayırıq. Bir qabda duzlu su düzəldib, həmin badımcanları duzlu suda 20-25 dəqiqə gözlədirik. Düzüdə sudan çıxarılmış badımcanları ya mətbəx dəsmalının ya salfetkanın üzərinə sərib təmiz quruyana kimi gözlədirik. Bu quruyana kimi biz kənarda 2 diş sarımsaq, sarımsağı demək blender kanın xırda gözündən keçiririk. Üzərinə 3 xörək qaşığı mayanız əlavə edirik. zövqə görə düz üstüyə tökülür. Pətruşkamızı yaxşıca yuyub xırda-xırda doğrayırıq. 1 xörək qaşığı da pətruşq əlavə edirik. Bu da zövqə görədir, kim istəsə əlavə edə bilər, kim istəsə əlavə edib etməyə bilər. 3 xörək qaşığı da qoz əlavə edirik. Tavamıza yağı töküb qabardımcanlarımızı o, o, o yüzdə, bu yüzdə qızardırıq qızarmış badımcanlarımızı sobətqanın üzərinə qoyaraq yağının çəkməsini gözləyirik. Yağı çəkildikdən sonra içliyimizi badımcanın üzərinə qoyub rulet formasında bükürük. tor hazırdır patlıcan ruletimiz. Əgər bəyəndisiniz, abunə olmağı unutmayın.